bilirsən kimdir? İnsan o şəxsdiki ağacları kəsib ondan ağac hazırlayır. Sonra da ağacdan hazırladığı o vərəqlərin üzərində ağacları qoruyaq deyə yazan. Telemekanın keyfiyyəti mətbəx ilişkiliniş olsun verilişində hər birinizi xoş gördük. Əslində biz də dönə-dönə hər birimiz evimizdə və yaxud da qonşuda, bacada, ora-bura çıxanda deyirik ki, gəlin sağlam qidalanaq, qədrimizi bilək, canımızın qədrini bilək, amma nədən canımızın qədrini bilmirik, bəlkə də sağlam qidalanmağın yollarını bilmirik. Elə bu barədə danışacağıq, bugün sağlam qidalanmaqdan danışacağıq, hər zaman olduğu kimi, amma bugün biraz fərqli. Çünki əslində yediyimiz qidalar bizə dərman da ola bilər, zəhər də ola bilər, elə deyilmi? Bəs yediyimiz qidaları necə elək ki, bizə dərman olsun, zəhər olmasın? Bax, bu barədə danışacağıq, qonağımız Ərşad Əzimzadə ilə birlikdə. Diyetoloq Ərşad Əzimzadə, bugün bizim qonağımızı xoş gəlmişsiniz. Gəlin. Xoş gəlmişsiniz bir daha. Necəsiniz Ərşad Məlim? Çox sağ olun, mən yaxşıyam. Siz də görəm yaxşısınız. Çox sağ olun. Buyurun, əyləşin, bir azacıq girişi ilə buradan danışaq, daha sonra keçid alacaq mətbəximizə. Buyurun, bir daha xoş gəlmişsiniz. Tamaşaçılarımızdan buyurun, salamlaşın, sizin özünüzün bir auditoriyanız var, tamaşaçı auditoriyanız. Bəli, mənim auditoriyam böyükdür. Məni 20 ildir Möcüzəsiz Möcüzə kitabının müəllifi kimi tanıyırlar. Orada kseriyə kopya eləyib çox sayı yayırlar. Buna görə də mən salamlayıram bütün tamaşaçılarımızı. Və onların hamısına sağlam həyat tərzi arzu edirəm. Çünki sağlam həyat tərzi fundamentə olandan sonra onun üstündə ən arzuların hamısı cücərə bilər, insan xoşbaxt ola bilər. Amma sağlam həyat tərzi həmişə deyirik, Ərşad müəllim, sağlam həyat tərzi nədir? Necə qidalanmalıyıq ki, belə sağlam olaq da, hamımız sağlam olaq, gümrah olaq? Mən o kitabdan əlavə yeni kitab almışam. Bizi yaşadan da qidadır, öldürən də qidadır. Yəni, qidanı elə yiyərsən, o bizə şəfa mənbəyi olar və bizi yaşadar. Bizi lazım olan bütün vitaminlərlə, duzlarla, mikroelementlərlə təmin edər və bizim sağlam qan yaradar bizim damarlarımızda. Biz sağlam olaraq, xoşbəxt olaraq. Amma qidanı elə eyni həmən qidanı, məsələn, bax, bu qidanı elə yemək olar ki, bu zəhərə çevirlər. Demək, təkcə nə yeməkdən asılı deyil, həm də necə yeməkdən və nə qədər yeməkdən asılıdır. Bax, bu üç suala biz gərək dəqiq cavab tapaq. Onda ən gözəl variantı, canlı yayımdır, canlı təbliğatdır. Çünki bizim bütün bəşəriyyətin, təkcə bizim ölkənin yox, bütün bəşəriyyətin səhiyyə mədəniyyəti və xüsusilə də qıda mədəniyyəti aşağı səviyyədədir. Buna görə də xəstəlik basıb, bütün dünyanın yer üzünü basıb, özə xəstəliklər də get-gedə cavanlaşırlar. Dünən, məsəl üçün, şəkərli diabeti ancaq yaşlı adam tutardır. Amma bir gün balaca uşaqlar da şəkərli diabet xəstəliyinə tuturlar. Xərçəngi ancaq yaşlılar tutardı, bir gün uşaqlar da xərçəng xəstəliyinə tuturlar. Əli, lap əvvəllərə qayıtsaq, ümumiyyətlə belə bir xəstəliklər yox idi. Amma təəssüf olsun ki, bugün biraz geniş yayılmaqda gedir. O da ondan qaynaqlanır ki, biz yediklərimizi bilmirik. Biz bilirsiniz nədərdir? İki şey, dədbəxliyimizi iki təməl üzərində qururuq. Birincisi, qidaları öldürüb. Onun tərkibində olan faydalı elementlərin hamısını məhv eləyib, ondan sonra yeyirik. Yəni, bax, bunu pişiririk, duza qoyuruq, şəkərə qoyuruq, rafinləşdiririk, yəni təmizləyirik, o qədər təmizləyirik ki, orada heç zat qalmır faydalı. Bir də qidaları qarışdırırıq. Uzlaşan və uzlaşmayan qidalar var. Elə qidalar var ki, bir-birləri ilə yola getmirlər. Onları eyni vaxtda yemək, demək, hər ikisi çürüntüyə çevriləcək. Hər ikisi çürüntüyə çevriləcək. Çürüntü də bizim mikrobların sevimli qıdasıdır. Biz şılaq yaradırıq, o şılaq da gedir onları qıdalandırır və onlar artırlar, törüyürlər, bizim hüceyrələrimizə üstünlük gəlirlər və biz immun sistemimiz zəifləyir. Demək, immun sistemindən danışsaq, birinci növbədə düzgün qıdalanmaqdan danışmalıyıq. Aha. Ərşad müəllim, ümumiyyətlə belə deyək də, ən çox qıdada üstünlük verməliyik suya. Suyu qəbul etməliyik. Əgər belədirsə, qaynamış su içməliyik, yoxsa qaynamamış su içməliyik? Bundan başlayaq. Anlayışı bir balaca dəqiqləşdirəyim. İstəyirsən təbiət tərəfindən deyək, istəyirsən Allah tərəfindən deyək, bizə 4 dənə qıda verilib. 4 qıda verilib. Günəş ışığı. Günəş ışığı yoxdursa, heç bir qıda əhəmiyyəti kəsb eləmir. Və insanda, heyvanda, canlıda yaşaya bilməz. İkincisi, hava. Hava yoxdursa, insan cəmisi 5-6 dəqiqə yaşaya bilər. Üçüncüsü, su. Su, biz anlayışımızda olan suyu, fantalar yox, ondan sonra tutulkalara yığılmış sular yox. O sula, təbii sudan danışıq, təbii ki.
Yəni mən kitabımda da yazıram, hər yerdə deyirəm ki, təbii sudan danışırıq. Təbii sudan danışılır. Bu hansı bulaq suyudur mu? Hətta bulaq suyu olsa əla. Amma bulaq suyu bugün Bakıda yoxdur, amma mən hər gün su içirəm. Bura gələnə qədər 1 litr 200 qram çiy su içib gəlmişəm. Bax, sualın cavabı. Çiy su içmək lazımdır. Çiy su. Ölük suda heç bir şey qalmır, faydalı heç nə qalmır. Yaxşı, bəs bir çiy suyu ilə təhlilləyək ki, orada mikrob olmasın. Çünki bulaqdan gələndə başqa məsələ, amma bulaqda ki, turbalara yığılır, gəlir borularla və müəyyən ambarlarda qalır edir. Ondan sonra o su dönür, mikroblaşır, mikrob da olur onun içində. Xlorzad vırırlar elə edir, amma o kömək eləmir. Amma ən yaxşı variant budur ki, demək, suyu yığırsan o kapron butulkalara, başından da bir balaca aşağı qoyursan ki, şişəndə partlamasın və qoyursan buzxanaya, buzxanada donur, olur buz, onu əridirsən və içirsən, bu oldu, rus dilində ona talayevada deyirlər, Azərbaycan dilində yağış suyu. Yağış suyu ən gözəl sudur. Əgər biz yağış suyunu yığıb həmin gün içə bilsək, gözəl sudur. Amma indi hava da çirkli deyir. Elə onu deyəcəkdim ki, yağış suyunu yığanı, yağış suyun rəngi nə rəng olur? Bəzən palçıq yağır, gözəl. Ona görə də mümkün deyil. Amma sağ meşədə, bu bizim yerlərdə. Amma bir şeyi də çox xahiş eləm, qoy bir dəqiqə dəqiqləşdirək. Çünki biz hər zaman deyirik ki, kapron qablarda su saxlamaq zərərlidir. Bəs necə olacaq? Şüşədə saxlasaq da yaxşı olmazmı? Onu şüşəni partladır da, ona görə. Əlbəttə ki, şüşədə olsaydı çox gözəl olardı. Mən hətta şüşədə yox, o emallı qazanlar yoxdur. Orada da qoydum, emalı da yedi partladı. Şirli qazan deyirik, onları deyirsiniz. Şirli qazan, şirəli də, şirli, şirəli. Onu da qabığını soydu, buz yapışdırdı. Bir dənə kapronu düzə bilir, o da 1-2 müddətdən sonra, 1-2 gündən sonra o da partlayır. O da çarəsizlikdən, əlbəttə ki, ən yaxşı variant budur ki, bulaq suyu ola, bulaq suyu. Elə götürəsən oradan saxsı qabda. Cürdəkdə, bardaqda götürüb gələsən, içib qutarasan, ondan sonra bir də doldurub gələsən. Amma bu yoxdur deyim, biz onu məcburuq o kapron butulkada hazırlamağa. Olar, amma kapron butulkada dərhal donur, onun tərkibinə onun təsiri olmur, sadəcə mikroblar orada qırılır və biz açan, əridən kimi də tökürük şüşə qablara, məsəl üçün qrafinkaya tökürük, qrafinkada da istifadə edirik, gün ərzində içib qutardım. Qalsa sabaha turla geçsin, onun əhəmiyyəti yoxdur. Aha, bir gün ərzində içilməlidir. Bir gün, 12 saat qalanda yaxşıdır. 12 saatdən artıq qalanda suyun strukturu dəyişilir. Ona görə də mən məsləhət görmürəm ki, siz suyu, bax, şəxsən Səma xanıma məsləhət görmürəm ki, geçsin, mağazadan su alsın, içsin. Onlar zərərlidirlər. Təşəkkür edir. Bəs dördüncü nədir? Dördüncüsü bitki səltənəti. Bax, bu deyək, bu süfrəyə düzdüyünüz bugünkü qidalar. Bilmirəm, başqa vaxtlar nə göstərirsiniz, amma bugün insanlar üçün ən şəfalı, böyük şəfa mənbəyini göstərirsiniz. Biz hər zaman çalışırıq ümumiyyətlə mətbəximizdə sağlam qidadan danışaq. Düz yeməklərimiz mətbəximizdə, yeməklərimiz milli mətbəximizdə, yeməklərimiz biraz yağlıdır. İndi artıq onu yağsızlaşdırmaq yollarını göstəririk. Düz yoldasınız. Bax, meyvəni nə vaxt qəbul eləməli, Yaşad müəllim? Sər-sər dururlar, adətən bir də görsən xanımlar evdə sokunu çəkirlər meyvənin, həmən də qəbul edirlər ac qarını. Olar mı, olmaz mı? Meyvəni 3 variantda qəbul eləmək olar və 3-ü də faydalıdır. Amma biri bir qədər daha çox faydalıdır, o birisi nisbətən az. Birincisi, sadəcə duran kimi çiy su içmək lazımdır. Aha, nə qədər? Nə qədər çox olsa belə qədər adamın başını calıqdır. Bağırsaqların açılması üçün səhər yuxudan duran kimi ilk qidamız su olmalıdır. Bəli, su olmalıdır. Həm o mədə bağırsağın qəşək təmizləyir, həm də gözəl qidadır. Dedim, üçüncü qida odur. Biz oradan kifayət qədər mikroelementlər alırıq. Orada zəngindir, su o qədər zəngindir ki, onu saymaq. Özəcə, suyun gözəl yaddaşı var. Ona da bir-iki laf yaxşı sözlər deyib içmək daha faydalıdır. Özəcə, suyu həmişə qurtum-qurtum və ilıq şəkildə içmək lazımdır. 15 dəqiqədən sonra o dediyim variantlardan birini, ya meyvəni ilə bir növ meyvəni, məsəl üçün, tutalım, alma yersən, 2 dənə, 3 dənə, ye, dur, get, işə. Bütün gün sənə belə bas eləyəcək. Üçüncü variant, ikinci variant. Həmən bir neçə növ meyvənin püresini maşında, blenderdə çəkib, onu horraq şəkilinə salıb, onu ilıq şəkildə qaşığına yemək olar. Amma ən yaxşı variant,
ən faydalı, xüsusilə də xəstəliklərin müalicəsində ən dəyərli qida meyvələrin bir neçəsinin şirəsidir. Yəni, soq çəkəmə, soq çəkərik. Bəli, şirə çəkənlər. Birincisi, limon orada olmalıdır. Mütləq. Mütləq, mütləq. Niyə səbəbini də deyərəm indi. Sonra, yaxşı olar, tutalım, qış vaxtlarında, poez məsələyiz vaxtlarında greyfrut olsun. Aha. Çox dəyərli qidadır. Portağal, C vitaminin o da zəngindir. Ondan sonra alma, təbii ki. Ondan sonra nə gəldi? Onlar mövsüm ərzində olan meyvələri. Meyvələri qarışdırıb, soğunu çəkmək olarmış. Mən məsəl üçün kitabımda yazmışam ki, meyvələri qarışdırmaq olmaz. Aha. Amma biz, əgər meyvəni diri şəkildə yeyiriksə, onda olmaz. Əgər biz onu püre halına salırıqsa, onlar artıq reaksiyaya girirlər və vahid qıda sayılır. Aha. Vahid qıda tərkibi sayılır. Özə biri məsəl üçün A vitamini ilə zəngindir, biri B vitamini ilə zəngindir, biri C vitamini ilə zəngindir. Onlar hamısı qarışırlar. Gözəl o aptekələrdən bir vaxtlar gedib alardıları vitamin qarışıq vitaminlər. Onlara da ehtiyac qalmır. Burada hər şey olur. Bu üç variantın üçündə də yemək yaxşıdır. Lakin qidanı yeməkdən, xörəkdən mütləq 30 dəqiqə qabaq yemək lazımdır. Əvvəl. Bəli, 30 dəqiqə qabaq yemək lazımdır. Əgər meyvəni, indi necə bizim necə toylarda eləyirlər, gətirirlər xörəklərin 20-30 növ xörək yeyəndən sonra, əksəriyyəti zülal yeyəndən sonra meyvəni yeyirlər. Çürümə baş verir, o həzmə getməyən o biri qidalar da çürüdür. Demək ki, yeməkdən sonra meyvəni yedikcə? Demək, meyvə 30 dəqiqəyə həzmə gedir. Ha? Amma ət gedir 4-5 saat həzmə. Biz ət yediksə, o hələ həzmə getməyib, qalıb mədə bağırsaqda, biz onun üstündə meyvə yeyirik, bu da çürüyür, onu da çürüdür. Bax, belə. Heç bir şey almırıq nəticədə. Yox, almırıq, yox, alırıq. Alırıq. Mikrobdan başqa? Alırıq, yox, təkcə mikrob yox, həm də qanımız zəhərlənir. Hə, zəhərdən başqa heç bir şey almırıq. Zəhərdən başqa heç nə almırıq. Limon dediniz ki, şirələrin içərisində olmalıdır, niyə? İki cür mikrob və bakteriyalar var. Onların birini qənimi sarımsaqdır. Mən hər gün sarımsaq yeyirəm. İndi gedib yenə yeyəcəyəm. Biri isə limondur. Bir qısım bakteriyanı, mikrobu limon qırır, qoymur bədəndə qalsın. C vitamini daha doğrusu. O biri qismini isə sarımsaq qırır. Buna görə də bədənə hər gün limon və sarımsaq gedəndə bədəndəki mikroblar baş qaldıra bilmirlər. Amma bizim bədənimizdə həmişə mikrob var, fərqi yoxdur. Onlar sadəcə biz canlılar yaşadığımız kimi təbiətdə, onlar da orada yaşayırlar. Amma onlar üçün əlverişli şərait yarananda, əlverişli şəraitəndə onlar baş qaldırırlar, erməni kimi davranırlar. Bundan sonra, amma onlar üçün şərait, əlverişli şərait olmayanda, onlar heç də deyə bilmirlər. Ona görə də Abram Zalmanov vardı, üç ölkənin tibb elmləri doktoru. Rusiyanın, Almaniyanın, bir də ki, İtaliyanın. O deyirdi ki, mikrob öz-özlüyündə heç nədir. Əsas məsələ onun düşdüyü mühitdir. Mən deyirəm, elə cinayətkər də öz-özlüyündə heç nədir. Əgər onda mühit yoxsa... Mühiti yaratmasa. Nə qədər limon qəbul eləmək lazımdır gün ərzində və nə qədər sarımsaq? Gün ərzində, məsəl üçün, əgər biz başqa C vitamini ilə zəngin olan başqa qidalarda qəbul eləyəcəksə, məsəl üçün, o portağalda da var, greyfrutda da var, bundan sonra almada da var, bundan sonra, bax, bizim göyərtilərimiz var, kərəviz, cəfəri, ispanaq, bunlarda da var, sarımsağın elə özündə də var, soğanda da var. Bunları da nəzərə alsaq, bir-iki dənə bəs eləyər. Çənin çək, yoxsa ancaq şirənin içərisində qəbul eləyik? Onu belə, bu cür qəbul eləmək daha yaxşıdır, əlverişlidir. Çənin içindən olan necə olur? Yox, deyəcəm, ən yaxşı variant ya şirə şəklində, ya da püre şəklində yeməkdir. Özə qabığını çox solmaq lazım deyil, sarı hissəsini bir yüngül varı, elə onun da, greyfrutun da, portağalın da, o sarı hissəsini yüngül varı, lab belə cüzi miqdarda solmaq lazımdır. Çünki onun ağ hissəsində PP adlı vitamin var, onlar çox dəyərlidirlər. Amma indi belədir ki...